Alış-veriş zamanı hamımızın etdiyi səhvlər. Hiss alırıq, əşya yox, indirim, satıcının komplimenti, gözəl vitrin və artıq kassada dayanırsınız. Bir neçə gün sonra emosiyalar keçib gedir, amma əşya hələ də etiketi ilə asılı qalır. Alışdan əvvəl sual verin. Bunu tam qiymətini alardınmı? Cavab xeyirdirsə, deməli bu sevgi deyil, sadəcə anlıq heyecan olub. Arzu edilən çəkidə olsam üçün almaq. Mükəmməl bədən, ideal fürsət və ya əhval üçün gözləyən əşyalar çox vaxt belə də qalır. Geyim yalnız indi və burada sizə xidmət etməlidir. Həqiqi həyat tərzinə diqqət etməmək. Ofisdə və ya evdən işləyirsiniz. Metro ilə gedirsiniz, körpə övladınızı gəzdirirsiniz, amma onlayn mağazalardan ziyafət geyimi və hündür dabanlı ayaqqabılar almaq fikriniz var. Bu impulsiv və lazımsız alışdır. Tətil və bayram istəmək normaldır, amma qarderob əsasən həqiqi həyat ehtiyaclarınızı ödəməlidir. Eyni şeyi təkrar almaq. 5-ci qara köynək, bir də mavi cins şalvar, 10-cu idman ayaqqabısı. Nəticədə qarderob doludur, amma geyinəcək heç nə yoxdur. Alışdan əvvəl düşünün, bu həqiqətən yeni ehtiyacı ödəyir, yoxsa sadəcə təkrar edirsiniz?